Deməli, ad günlərində istifadə olunan bu hərflərin necə və ya doldurmuşuq, onu sizə göstərirəm. Deməli, təbii ki, bu, siz bunu alanda paskanın içində olur, 400 paskanın içərisində. Bunu açırsınız, boş halda olur. Mən doldurmuşunu sizə göstərirəm. Boş halda olur. Deməli, bax, burada görəcəksiniz ki, bu kənarlarda belə bir şeylər var. Ən böyük olan, bax, burada deşiyi var, görürsünüz və belə bir rəng var burada, gördünüz mü bu? Demək ki, doldurulan yeri buradır. Və sizə belə bir pipetka lazımdır. Ehtimal ki, bunu üstə verirlər alarkən. Bax, bu rəngin arxasından, ön tərəfindən yox, arxasından bunu ehmalca o boş, yəni sizə boş olacaq, məndən dolmuş halını göstərirəm. Onun içərisindən bir düzgün halda bunu yırtmadan daxil edirsiniz. Daxil edəndən sonra buranı əlvizlə tutursunuz, bir belə üfürürsünüz və üfürəndən sonra görəsiniz ki, şişdi. Çox şişmək olmaz. Bax, bu halda oldu, bax belə. Bu halda oldu, bəsdir. Bunu buradan çıxardırıq və buranı əlimizlə sıxırıq belə. Burada kley var. Və vəssalam, hərfimiz hazırdır.